Gəlin xanım, ümumiyyətlə birdən ikiyə belə rəng vurmusunuz? Nəysə divara, evdə falan yox. Yox, sadəcə ağaclara, mən çox güllərə kirəm. Gülləri, bakı bağımda güllərə çox diqqətlə yanaşıram. Sadəcə əhəng. Ağaclara ağardırsınız. Bəli, işləmişəm, amma görürsünüz ki, qəşəng qalınır, elə bilir rəqsini. Elə bilir rəqs edirsiniz. Mən o ki kraska vırırdılar, mən elə bilirəm ki, insanlar necə deyən bunu açın. İnsanlar necə gözəl bundan işləyirlər. Amma mən musiqi də yandırardım indi. Ay, nə gözəl olardı. Musiqi ilə qonşular musiqi ilə belə eləyərdi. Dirijor da oxşayır, belə çəkmək olar. Mən bir şey deyirəm, tanıram, başlayın. İstedadlı adam hər şeydə istedadlıdır. Bəli. Örgədirəm. Aha. Masterclass Təranə Muradovadan ustad dərsi. Gələcəksən bizə qonaq. Niyə gəlmirəm? Gələn kimi görəcəksən bu paradını. Ah, bax, mən özüm kraskalayacaq. Özünüz eləyəcəksiniz. Day ləkə qalmayacaq, özüm kraskalayacaq. Ay, sağ ol. Mən belə qonşu istəyirəm. Mən də gedim sizdən bir qonşuluğa. Yox. Bəlkə efirdə insanlar elə bilirlər ki, mən indi efir üçün deyirəm, yox, kraskalayacaq. Uca day ləkə qalmasın. Bax, bu tarçovkadır. Tarçovka bilirsən, nədir? Yox, bilmirəm. Bax, bu duvar kimsə eləyib əvvəldən tarçovka adlanır. Bax, mən götürdüm, tarçovkanı belə eləyirlər. İstəyirsiniz, mən bunu götürüm. Yox, bax, tarçovkanı belə eləyirlər. Bax. Təranə xanımın evində kimlərsə gələcəkdə usta işləyəcəksə, bilin ki, əziz ustalar, Təranə xanım elə bir adamdır ki, onu heç kün anlatmaq olmur. Burada gəlirsə bazar günü, musiqi yandırıram. Bir musiqi də kaş ki biz bunu, ay, bir musiqi də olsaydı. Alınır. Alınır, əməlli başda alınır. Heç mən sizə bir şey deyim, öz divarın rəngindən seçinmir. Ona görə əziyyət çəkib lazım deyil bütün bunu. Yox, kraskalayım, qəşəng olsun da. Novruz bayram üçün qəşəng olsun. Özünüz belə dincəlirsiniz. Bayram üçün, hə. Vəbşi təmizlik olsun da. Ay, sağ ol. Baxus, görürsünüz ki, Azərbaycanda nağada ağa çəkirlər. Mənim bağıma inşallah qonaq gəlsən, məndə 100 dənə yox, yüzlərlə bağımda ağaclar var. Özünüz əkmisiniz hamısını? Yox, məndə bağban var, o da kömək eləyir. Amma ölürəm özümə, çiçək əkmək. İnan ki, mən o semiyaları götürürəm, qatışdırıram. Toxumları qatışdırırsınız. Qatışdıram, sonra çıxır, biri sarı, biri qırmızı. Bu il məndə bilsən neçə güllər çıxıb. Onlar qatışıblar torpaqda. Yarısı oldu malina, yarısı oldu sarı, yarısı oldu tünt. Güllər belə çıxdı. Siz işinizi görün, yaxşı. Yəni göstərir ki, bizə o bacarır bunu. Bunu bildik.